Ben ona bütün uşağı var, tebrik edirəm, uşaqlara dedim, üzr istəyirəm. Eyni yaşdasız, problem yox. İkinci də çox sağ olun, müəllim. Həm sizə, həm sizə, yəni bütün müəllimlərə təşəkkür edirəm ki, onların sayəsində, yəni mən uğuru əldə edəm. İnşallah ki, həm sizin, həm də bizim uğurlarımız davamlı olar. Və ümid edirəm ki, müsahibə mərhələsi də hamı üçün rəyincə keçəcək. İnşallah, inşallah. Başqa istəyərik ki, tələbələrimiz dinləyək. 107 var, maşallah. Sağ olun herkese. Mən də uğur qazanan bütün tələbələri təbrik edirəm. Mən çox sevdirəm ki, Edukon günüye gəldim və belə gözəl müəllimlərlə tanış oldum. Könül müəllim, Eyşə müəllim, Faiz müəllim, hər birinə çox sağ ol deyirəm burada. Və digər yoldaşlarımın adından da həmçinin. Sağ olsunlar ki, bizə bizi necə deyim, filin ağzınızla oynadılar, hər tərəfi bizə izah elədilər, bilmədiyiniz şeyləri də təkrar izah elədilər. Və sonunda da nail olduq, qələbə qazandıq. Maşallah, sağ olun. Sizə təbrik edirik. Mən də öz adımdan, başda bir adımdan olmaqla bütün müəllimlərimə öz təşəkkürümü bildirəm. Günar müəllim burada da ona təşəkkürümü bildirəm. Bayram müəllimin burada yoxdur, ona da öz təşəkkürümü bildirəm Edukompani təhsil mərkəzində də. Bütün yoldaşları da təbrik edirəm. İnşallah ikinci mərhələdə, əsas mərhələdə amin burada da. Çox sağ olun. Bizdə işləyə-işləyə biz də hazırlaşıb. Maşallah. Qısa müddətdə ay yarıma qəbul oldu. Bütün müəllimlərimə təşəkkürümü bildirirəm. Başda siz olmaqla, Günlar müəllimə çox sağ olun. Bütün tələbələrdə uğurlar arzulayıram. Çox sağ olun. Təşəkkür edirəm.